Təsiri batır. İşi yox, gücü yox. Hər bir insanın, normal insanın borcudur ali təhsil almaq. Bunun məktəbi 4 ay müharibə olmaq, olamaq vaxtı getdi. Bunu kim düzəldəcək, kim bunu məktəbə vərf edəcək? Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Fəxrəddin Şəbiyev bildirir ki, özü 1-ci Qarabağ müharibəsi, oğlu isə 2-ci Qarabağ müharibəsində iştirak edərək torpaqlarımızın azad olunması uğrunda şücayətlə vuruşub. Şikayətçi əlavə edir ki, oğlu 2-ci kurs tələbəsidir və hazırda Türkiyədə təhsil alır. Lakin ödənişli əsaslarla oxuduğu üçün ailə illik ödənişi ödəməkdə çətinlik çəkir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Ölkə prezidentinin daim gənclərə göstərdiyi dəstəyi dilə gətirərək oğlunun təhsilini davam etdirməsi üçün ona yardım edilməsini xahiş edir. 2020-ci il sentyabrın 29-da könüllü olaraq müharibə getdi. Dövlətimizin, vətənimizin ağır günündə. Dövlətinə, vətəninə şərəflə xidmət elədi. Erməniləri torpağımızdan qovdular. Sağ salamatı qayıt üstündə. Mənim oğlum Türkiyədə oxuyur. Təhsil alırdı. Bu ikinci kursdadır. O deməli gedib sentyabr 29-u, oktyabrın 10-u 1-ci ödəniş olur məktəbə. O həmən vaxtda müharibədə olur. Təkrar dekabrın 31-də 2-ci ödəniş vaxtı olur. İldə 2 dəfə, 600 olur, ildə 2 dəfə ödəniş olur. 300 olur, 200 olur. O yenə müharibə olur. İndi bugün evdə də sağ salamat qayıdıb evimizə. Bu dövlətdə yardım istəyirəm ki, ona kömək eləsin. Onun ödənişi olsun. Cavan uşaqdır, gələcəyi var bunun. O öz borcu vətənin qarşısında təkrar yenə deyilədir. Təsiri batır, işi yox, gücü yox. Hər bir insanın, normal insanın borcudur ali təhsil almaq. Bunun məktəbi 4 ay müharibə olamaq vaxtı getdi. Bunu kim düzəldəcək, kim bunu məktəbə vərf edəcək? Sizə xahiş edirəm, artıq sizə xahiş edirəm. Mən heç biz onu batıb getmişim. Cavan uşaqdır, 22 yaşı var bu uşağın. Bunun gələcəyi var. Kömək eləyəsiniz. Bu təhsilin davam etdirsin.